Vəlasif oğlu Əzizov Kəlbəcər istiqamətində gedən döyüşlərdə şəhid olub. Şəhidimiz vətən naminə və ordumuzun yaranmasının 100 illiyinə həsr edilən xatirə medalı ilə təltif edilib. Şəhid Vəli Əzizovun medalları övladı Fuad Əzizzadiyə təqdim olunub. 1993-cü ildə Qarabağda gedən müharibə zamanı atam döyüşlərdə hərbi hissədə döyüşərək şəhid olmuş. Verilən medal, təltif olunan medal bugün mənə verildi. Bununla yanaşı müharibə iştirakçısı olan bir neçə nəfərə də vətən naminə medallar təqdim edilib. Biz bu veteranlar döyüş fəaliyyətinə görə, döyüş fəaliyyətində iştirak, müharibədə iştirak etdiyinə görə bunlara xatirə medalı və ordunun 100 illiyinə bağlı medalları təqdim etmişik. Döyüşlərin iştirakçısı olan şəhid və veteranlara bu diqqətin göstərilməsi gənclərdə vətənə sevgi hissinin daha da artmasına səbəb olduğu bildirilib. Elmir Həsənov, Daşqın Abdullayev, Faiq Yusifov, Bərdə.